Salam dostlar, hər birinizi After Effect-in bugünkü dərsində xoş gördük. Sizə qısaca bir məlumat vermək istəyirəm. Mən ilk növbədə deməli, bugünkü dərsimiz bizim After Effect-də olacaq, ancaq bundan sonraki dərslərimizi daha tez sürətli və qısa dərslər tutmağa çalışacağıq, çünki dərslərimiz uzun olub, sizi yormaq istəmirəm və sizə qısa şəkildə bütün məlumatları qısa-qısa çatdırmaq istəyirəm. Ona görə də bugün biz dərsimizdə çalışacağıq 3 dənə alətimiz var. Həmin alətlərə baxaq. Deməli, bu alətlərimiz olacaq Selection Tool, Hand Tool və Zoom Tool alətlər olacaq. İlk növbədə After Effect-də pəncərəmizi açdığımızda gördüyünüz kimi bu formada olur. Mən sizə əvvəlki dərslərimizdə Composition necə yaratmaq olar bu barədə danışmışdım. Ona görə Composition qurdum mən, əvvəlki settingim necə idisə o formada. İstəyirəm ki, bir dənə burada mən bir dənə shape çəkim əvvəlcədən, heç bir iş görməmişdən qabaq, sonra bizim dərsimizdə o bizə lazım olacaq. Ona görə ilk növbədə olan fiqurumuz, ilk növbədə olan alətimiz buradakı Selection Tool alətidir dostlar. Üzərinə gəlib dayandığımızda gördüyünüz kimi bizə göstərilir Selection Tool aləti və onun qabağında dayanılan V işarəsi həmin alətin bizə qısa yolunu göstərmiş olur. Yəni klaviaturadan V-ni basaraq da həmin alət seçə bilərsiniz. Bəs alət nə işi yarayır? Alət bizim compositionımızda və yaxud da buradakı timeline-ımızda, compositionın timeline-ında hər hansı olan hissələri seçmək və həmin onlar üzərində müəyyən dəyişiklik etmək üçün istifadə olunur. Bu formada shape layer-imizi seçdik, məsələn, gəldik burada tutduq, məsələn, yerini dəyişdirdik. Belə bu formada işlər üçün istifadə edə bilərsiniz. İkinci alətimiz olacaq dostlar, bizim burada hand tool alətimiz olacaq. Üzərinə gəlib saxladığımda yenidən görürsünüz ki, onun qısa yolu klaviaturadan H-dır, dayandıq belə. Gördüyünüz kimi bu formada burada yazılıb ki, H-nı basaraq həmin alət seçə bilərsiniz. Bəs həmin alət nə işi yarayır? Alət seçdikdən sonra compositionınızı öz pəncərənizdə, özünüzün burada composition pəncərənizdə hərəkət etdirə və müxtəlif yerlərə edə bilərsiniz. Növbəti alətimiz olacaq dostlar, zoom tool aləti. Zoom tool alətinin qısa yolu klaviaturadan Z-dir, gördüyünüz kimi qarşısında da yazılıb. Klaviaturadan Z-ni basmaqla siz hər hansı bir hissəyə yaxınlaşa bilərsiniz. Məsələn, bu yaxınlaşdığınız yerə getmək istəyirsiniz aşağı tərəfə. Aşağı tərəf getmək üçün yenə klaviaturadan H-ni basdıq. Hand tool-u seçdik, gətiririk, götürürük, bunu gəlirib aşağı hissəni seçmiş olduq. Yenə də V-ni basdım, Selection tool alətimi seçdim və gəlib buradan fit elədikdən sonra bizim compositionımız pəncərəmizdə tamamilə yerləşmiş olacaq. Deməli, bugünkü dərsimizdə Move tool, Hand tool və Selection tool alətlərinin nə işi yaradığına baxdıq. Gələcək dərslərimizdə bu alətlərə daha dərindən giriş edəcək və onların qısa yolları ilə və hətta qısa yollarını istifadə eləmədən o alətləri necə işlədə bilərik deyə daha dərindən öyrənəcək. Ümid edirəm sizin üçün yararlı oldu. İzlədiyiniz üçün çox sağ olun. Gələcək videolarımızda görüşərik.